Ayın 31-də İçəri şəhərdə Qoşa Qala Qapısı meydanında Avropa şəhərciyi təşkil ediləcək. Tədbir Avropa İttifaqı və bu quruma üzv olan ölkələrin Azərbaycandakı səfirliklərinin təşkilatçılığı ilə keçiriləcək. Bir günlük tədbirdə Avropa İttifaqına üzv olan bir sıra ölkələrin çadırları qurulacaq. Şəhər sakinləri və xarici qonaqlar həmin çadırlarda müxtəlif ölkələrin mədəniyyətləri, tarixləri və milli xüsusiyyətləri barədə əyləncəli və maraqlı şəkildə məlumat alacaqlar. Bundan əlavə tədbirdə qonaqlar üçün geniş mövzulu viktorinalar, xor kollektivləri və müxtəlif janrlarda ifaçıların çıxışlarının və furşetlərin təşkil olunması planlaşdırılıb. Tədbirin sonunda isə Niderland, Xorvatiya, Estoniyadan olan musiqiçilərin konserti təşkil olunacaq.